Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsində Araz Baba Novruzda da qiymətləri endirib hamını sevindirəcək. Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsi möhtəşəm endirimlərə start verib. Hər zaman yüksək keyfiyyətli məhsulları və münasib qiymətləri ilə seçilən supermarketlər şəbəkəsi Araz Baba kampaniyasına başlayıb. Araz Baba qiymətləri endirir, Novruzda sevindirir şüarı ilə keçirilən kampaniya sabahdan etibarən 25 mart tarixinədək davam edəcək. Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsində Araz Baba qiymətləri endirir, Novruzda sevindirir kampaniyası başlayır. Bu kampaniya çərçivəsində mindən çox məhsula möhtəşəm endirimlər ediləcək və müştərilərimiz kampaniya dövründə bol çeşidli, yüksək keyfiyyətli qida və qeyri-qida məhsullarını çox sərfəli qiymətlərlə Arazdan əldə edə biləcəklər. Kampaniya müddətində 1 kiloqramlıq Zanosi kərə yağı 26% endirimlə 13 manat 99 qəpiyə, 2 kiloqramlıq Bismak un 36% endirimlə 1 manat 89 qəpiyə, 250 qramlıq Beta Earl Grey qara çay 16% endirimlə 6 manat 45 qəpiyə təklif edilir. Həmçinin Arazda Özbək qoz ləpəsinin kiloqramını 23% endirimlə 14 manat 99 qəpiyə, xırda sarı kişmişin kiloqramını 22% endirimlə 9 manat 99 qəpiyə, Bərdə təzə toyuğun 1 kiloqramını 23% endirimlə 4 manat 99 qəpiyə əldə edə bilərsiniz. Kampaniya çərçivəsində 1 litrlik Pervol yucu gel 5 manat 65 qəpiyə, 400 millilik Elsef şampun 6 manat 35 qəpiyə təklif edilir. Həmçinin təzə ət, meyvə tərəvəz və xonça məhsullarını da endirimli qiymətlərlə əldə edə bilərsiniz.